Türkiye əskərlərinin Azərbaycana göndərilməsinə dair Prezident memorandumu Türkiye Böyük Millet Məclisinə təqdim edilib. Bu barədə Haber Global xəbər yayıb. Təklif əsasən, Türkiyə hərbçiləri bir il müddətinə Dağlıq Qarabağdakı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzində fəaliyyət göstərəcəklər. Məlumata görə, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın imzası ilə parlamentə göndərilən memorandumda Azərbaycanla Ermənistan arasında əldə olunmuş razılığa işarə edilib. Razılaşmaya əsasən, atəşkəsə nəzarət üçün işğaldan azad edilmiş Azərbaycan ərazilərində birgə mərkəz yaradılacaq. Azərbaycanın tələbi ilə Türkiyə və Rusiya mərkəzdə birgə iştirak etmək barədə razılığa gəliblər deyə sənəddə vurğulanıb.